vergi ve sosyal ödenişlerde gözlenilen değişiklikler. Hizmeti müqaviləyinin çalışanlara bu yenilikler necə təsir göstərəcək? Kirayən işin ev sahibi mübahisələri. Kirayə mənzillərdə əşyalara dəyən zərəri kim qarşılamalıdır? Biznesə qurban gedən adət-ənənələr. Dəbdəbəli xına mərasimlərinə ehtiyac var mı? Bu adətdir, yoxsa israfçılıq? Hər səhər 7:40-dan 2 saat ərzində dünyada və ölkədə olanları bərabər müzakirə edəcəyik. Yeni günə doğru xəbərlərlə başlayın.